Miqren başın bir hissəsinin ağrıması zamanı adamlar özlərini əzgin, yorğun, daxili narahatlıq hiss edirlər. Ağrı bir müddət davam edir, sonra çəkilir. Bunun səbəbləri müxtəlifdir. Qaraciyərin funksiyasının pozulması, dişlərin xarab olması, həddən çox işləmək, çox yağlı xörəklər yemək. Bu cür xəstələr qida rejimini tənzimləməlidir. Evdə bitkilərdən hazırladığınız dəmləmələrlə miqren baş ağrılarını yox edə bilərsiniz. Gəlin sizə təqdim edəcəyimiz dəmləmələrə diqqət edək. 1. 1 stəkan suya 4-12 qram şikyotu tökülür. 10 dəqiqə gözlədikdən sonra gündə 3 stəkan içə bilərsiniz. Bu yeməkdən əvvəl içilməlidir. 2. Dəfnə toxumu toz halına gətirilir, yəni üyüdülür. Gündə 5 qram balla qarışdırılır və yeyilir. 3. 1 stəkan qaynar suya 2-3 qram kəklikotu atıb dəmlənilir. Hər gün 3 stəkan soyuq halda içmək çox gözəl təsir edir miqren baş ağrısına. 4. 1 stəkan suya 2-4 qram razina əlavə edilir, 10 dəqiqə dəmlənilir və içilir. 5. Miqren zamanı başın ağrıyan hissəsini çoban yastığı yağı ilə masaj edilir. 6. 2 stəkan qaynar suyun içinə 1 çay qaşığı əzilmiş dəfnə toxumu, reyhan və limon toxumu ataraq 15 dəqiqə dəmlənilir. Bu qarışıqdan gündə 2-3 stəkan ilıq halda içmək lazımdır. 6. Şəkər xəstəliyi olmayan insanlar bitki çayına 1 qaşıq bal əlavə edə bilərlər. Həmçinin alma şirəsi içmək məsləhət görülür, boyun və çiyin nahiyələrini masaj elətdirmək məsləhət görülür, tərpərən yarpaqlarını təpitmə kimi ağrıyan yerlərə qoymaq məsləhət görülür, ayaqları ilıq suya salmaq, kasnı toxumu dəmləyib içmək, 25-30 qram paxla çiçəyini 1 litr suda dəmləyib içmək məsləhət görülür, 1 çay qaşığı mərzə, 1 fincan qaynanmış suda dəmləyib içilməsi məsləhət görülür, 5-10 qram reyhan, 1 fincan qaynar suda dəmlənilib, balla qarışdırılıb yeməkdən sonra içmək məsləhət görülür. Zəncəfil şirəsi, gül və ya küncüt yağı ilə qarışdırıb, ağrıyan yerləri masaj etmək məsləhət görülür. Lavanda şirəsi, su ya bal şərbəti ilə içmək məsləhət görülür. Hil, mixək, darçın, zəncəfil, hərəsi 2 qram götürülür, 1 litr qaynar suda dəmlənilir, soyuyanda 1 kilogram balla qarışdırılır, soyucu saxlanılır və hər gün 1-2 xörək qaşığı yeməkdən öncə qəbul edilir. Dan təmizləyici salat kimi isə çuğundur, kök, kələm, hərəsindən 50 qram götürülür, yuyulur, doğranılır, üzərinə yarım xörək qaşığı günəbaxan yağı və 1 xörək qaşığı bal əlavə edilib yeyilir. Damarların təmizlənməsi üçün isə 1 limonu qabıqlı sürtkəzdən keçirilir, 1 baş sarımsaq əzilib ona qatılır, üstünə 60 milli qaynadılmış, soyulmuş su tökülür, 2-4 gün otaq temperaturunda saxlanılır, süzülür və hər gün 50 milli ac qarnına bütün payız, qış, yaz aylarında içilir. 5-10 dəqiqə uzanılır, mədə-bağırsaq problemi olanlara bu sarımsaq məcunu qətiyyən olmaz. Bunları davamlı olaraq 1 ay içmək lazımdır ki, istənilən nəticəni almaq mümkün olsun. Həmçinin katsuzu nişinin bu idman növü miqren baş ağrısı üçün çox effektlidir. 1. Fəqərə sütunu düzəldib, şux görkəm alın, heç yana əyilməyin. 2. Başı 10 dəfə sağa, 10 dəfə sola əyib düzəldin. 3. Başı 10 dəfə qabağa, 10 dəfə arxaya əyib düzəldin. 4. Başı 10 dəfə sağa geri, 10 dəfə sola geri çevirin. 5. Başı 10 dəfə sağa əyib, qulağı çiyinə toxundurmağa çalışın. Boynunuzu mümkün qədər çox uzadaraq, başı geriyə fırladın, fəqərə sütununa çatdırmağa çalışın. Bunu edərkən yoxlayın. Başınız son həddə qədər əyilibmi? Eyni hərəkəti 10 dəfə sola da edin. 6. Qollarınızı çiyin bərabərində açın, əllərinizi baş üstə dik qaldırın, dirsəkləri çiyin önündə bükün, yumruqları düyünləyin, başınızı son həddədək geri atın, çənəni tavana uşlayın, bunu edərkən 7-yə qədər sayın və dirsəklərinizi kürəyə tərəf dartın. Yəni, arxadan dirsəkləri bir-birinə çatdırmağa çalışın. Bunu 10 dəfə edəcəksiniz. Yaxşı olar ki, bu idmanı hər səhər duranda edəsiniz. Dostlar, sizə təqdim etdiyim bu təbii məcunlar çox effektli təsir göstərir. Həmçinin katsuzu nişinin bu idman növünü davamlı etsəniz və təbii qidalara üstünlük versəniz, həmçinin bolluca su içsəniz, tezliklə bir ay ərzində miqren baş ağrılarından canınız qurtaracaq. Dostlar, videomuzu bəyəndinizsə, paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hər zaman sağlıqlı qalın.